Bu, milli məzdə indidə bilir qərbə təklif. Bir dəfə məsələ qaldı, gən faşizmi leqallaşdıracaq. Sonra dedilər ki, gəlin xarab səni oğurlanmış pulları leqallaşdıraq. İndi də deyəcək Kazanov. Niyə bunların beyninə bir dəna sağlam edəcək? Məsələn, orada niyə biz mədəni turizmin inkişafı ilə bağlı təklif yoxdur? Niyə dini turizmin, məsəl bizim o işğal olunmuş zonada minlərlə dini abidələr var. Niyə dini turizm ilə bağlı təşrif yoxdur. Niyə o təbiət turizmi var? Qəlbəcərin gözəllikləri, Laçının gözəllikləri. Gedib turizm. Məs kazino, qumarxana. Birincisi İslam dininə görə qumar günahdır. Axı biz müsəlman ölkəsiyik. Niyəsən faşalıq leqallaşdırmaq istəsən, niyə, niyə qumarbazlığın leqallaşdırması? Bu nə deməkdir? Axı dünyanın hansı ölkəsində minlərin əzədə bu cür məsələlər. Bilirsən o Kazino mazını inşə verən ölkələrdə qeyri qanun inşə verilir. Əksəriyyətində budur ki parlament qərar qəbulcək kazigatsa. Onda parlament etmir. On parlament. Qürdüstanı misal gətirirlər ki, bütün o müsəlman dediyiniz ərəb ölkələrinin təmsilçiləri Hı. eyni zamanda İranın təmsilçiləri Tiflis kazinolarındadır. Hə. Bağlan. Mən onlara hörmət Öl etmirəm. Mənəviyatsız insanlar gedirlər qumar oynamağa. Siz də məsələn Amerikada Mayamidir də o bərk mərkəzin. İstəyisiniz eləncə bir şey olsun. Qumarın dancə faşizmasına gəlir, hamı bilir ki, qumar harda var, faşizəli var. Harda faşunun nakmaniyə ora gəlir. Gəl ondan nakmaniyə leqallaşdırın. Faşizəli də hər şeyi bütün neqativ şeyləri, mətbucatı susdurun, siyasi partiləri məhdudlaşdırın. Həmçəllər rəhbərlərini ümidə inşa etmə imkan verməyin. Onu bu edəndən sonra da bunları bu bizə də leqallaşdır. Ay, gözəl bir ölkə yaradın. Məsləhətlə buyurun kör atın kördə nalvariantı olan, saxta mandatın belə təklifi çıxarır təbii. Nə olmalı idi? Baxın, bu adam gedib öz seçicilərindən maraqlanır ki, siz istəyirsiniz Karsna çaxıda ev, məsələn Bakı. Niyə məsələn Qara Qabağda, o müqəddəs torpaqda, orada minlərlə şəhrin qanı töküldən torpaqda kaz. Gəl Bakıda atın da onu. Niyə Qara Qabağda? Qara Bağı görən nə qədər hörmətdən saxırlar, nə qədər nüfuzdan saxlarlar. Mənim cavan-cavan oğlanlarımın qanı töküldüyü yerdə deyirlər, Ərəb şeyxlər gəlsin fahişxana açaq onlar üçün, yanlarında da birlər kazinoça qumarxana açdılar. Bu torpağı təhqir eləmək deməkdir. İndi də Qarabağ nadı bu cürə murda çatənəcəy ordan bəlkə deyirəm. Yaxşı o da bitər. Bir qram təcrübəsi Afganistan, var. Afğanstandan təcrübəsindən gəlin təklif edir, çatənəcəy ordan. Çünki onlar fahişxana, çünki onlar kazino açacaq. Vəssan bu da olsun Qarabağ məsələsi, bu da o Qarabağlı inkişafı. Bəli inşa kimi lazımdır. Belə qəsirlə Kolumbiyada orda burda narkobarlar var ki, millətlərlə pul qazanır da. Söhbət pul qazanmaqdan getməyə, necə pulu qazanmaq, hansı pulu? O dəş Bengaldi icə pul hansı yolla qazanırsa, o yolla da xərclənir. Kazinodan, farişəxanalardan, çətənə könüllərdən qazanan pul ancaq cinayət qarar, adam öldürməyə, nə bilim quldurluğa, nə bileyim, nəyə sərf oluna bilər. Kim kazinodan gələn gəlirlən uşağının istoxudub kim kaznada gəlin gəlinə tutaq ki ailəsini xoşbaxta verə bir şey var yok. yox türcə təcrübəsi göstərir ki o kaznada işlədənlərin heç birinin də ailəsi uğurlu bir ailələri var özlərində hamısı bu və başqa şeydə məmazdır öldürülüb ləqətlərin qurbanı və sair və sair Azərbaycanı biz indi heyrançı bir şeyə döndə çevrə təzə. Güc üstə bilirsizmi nə qədər bəlalər gətirdi? İnsanlar getdilər kazinolarda böyük pullar uduzdular, evlərini qoyub böyük banklardan kreditlərini götürülər deyənlər. Yox, məhv oldular. Yəni Gürcüstan cəmiyyəti özü də Azərbaycan kontentində də mən çox yaxşı bilirəm bu məsələni. Dəfələrlə bu vaxt da yazı yazmışam. Araştırma aparmışam. Sosial bir bəlayə çevrildi. O, İslam görə günahdır. Sosial bir xətt daşıdır. Yəni xan, sosial dəlavət qarşısında. İslam görə bu vaxtdır. Bəs bu Allahşü Paşazadara bax, deyirlər ki, gəlin kumarı leqaldır. Bizim din xad eləmz arava bilə vəsita Quranın əmrinəzi təklif var. Milli mənzərə də deyir ki, bizim rəsmi dinimiz İslam denildi. Nöldü bir vaxt Azərbaycan İslam mədəniyyətinin mərkəzi idi. Bakıda İslam ili keçirdidilər, onu elididilər. Harda qaldı Quran? Harda qaldı kitab? Harda qaldı müsəlmançılıq? Nə deməyə bu? Allahı isyandı bu.